Videoya keçməzdən əvvəl videonu like edin və fikirlərinizi bizimlə bölüşün. Günlük ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olub, bildiriş zınqırovunu aktiv etməyi unutmayın. Sosial şəbəkələrdə dövlət sifarişi ilə ali təhsil müəssisələrinin bakalavriyat və əsas tibb təhsili səviyyələrində hər bir təhsil alana düşən illik təhsil xərclərinin təhsil haqqı kimi təqdim edilməsi anlaşılmazlıq yaradıb. Məsələyə münasibət bildirən təhsil eksperti Kamran Əsədov qeyd edib ki, Baş nazir Əsədovun yeni qərarı təhsil haqqlarının artırılması demək deyil. Təhsil haqqları o qədər artırılmır. Qeyd olunan məbləğ break-even point, yəni zərərsizlik nöqtəsi və ya adam başına düşən təhsil xərcidir. Misal üçün, keçən il eyni cədvəldə heykəltaraşlıq 6000 manat idi, amma abituriyent 4 jurnalında 2500 manat idi və ya 2019-cu ildə eyni cədvəldə dirijorluq 3900 manat idisə, abituriyent 4 jurnalında 2000 manat idi və ya müalicə işi müvafiq cədvəldə 5400 manat idisə, abituriyent jurnalında 4500 manat idi. Baş nazirin bugünkü qərarı təhsil haqqının artırılması demək deyil. Qeyd edək ki, qərara əsasən, Ali Təhsil Müəssisəsi tərəfindən dövlət sifarişi ilə hər bir təhsil alana çəkilən faktiki illik xərc təsdiq edilmiş illik təhsil xərclərinin məbləğindən artıq olduğu halda onun qalan hissəsi həmin ali təhsil müəssisəsi və ya onun tabi olduğu qurum tərəfindən ödənilir.